Salam mənim əziz anam. Necəsən? Bəlkə də bu mənim sənə yazdığım son məktub olacaq. Səndən bir xahişim var ana. Nə olursa olsun daima başını dik tut. Üzülmə. Vətən şərəfimiz, qeyrətimiz, qürurumuzdur. Ona ana vətən deyiriksə, deməli anamız kimi də qorumalıyıq. Hər bir əsgər ailəsini və torpaqlarını xalqımıza əmanət qoyur. Və xalqımızın da bu əmanətə sahib çıxacağına əminik. Şəhid belə olsaq, gələcək nəsil üçün Azərbaycanımızı tam qoruyacaq. Hələlik anacan, sizi xalqımıza, xalqımızı isə Allah'a emanet edirik.